Bir neçe gün önce Japonya'nın baş naziri seçilen Shigeru Ishiba, Asya ülkeleri arasında hərbi blok yaradılmasını təklif edib. Ishiba baş nazir seçilməmişdən əvvəl ölkənin müdafiə naziri olub. Buna görə də ölkənin müdafiə potensialının gücləndirilməsi yeni hökumət başçısının siyasətində əsas prioritet təşkil edir. Ancaq onun təklifi elə ilk andan müqavimətlə üzləşib. Hindistanın xarici işlər naziri Subrahmanyam Jayshankar məsələyə münasibət bildirərək bunun əleyhinə olduğunu bildirib. Hindli diplomat bildirib ki, ölkəsi Yaponiyadan fərqli olaraq heç bir dövlətin strateji müttəfiqi deyil. Tokyo ilə Dehli arasında münasibətlər son zaman yüksələn xətlə inkişaf etsə də, Hindistan öz müttəfiqindən fərqli olaraq qoşulmama hərəkatının üzvüdür. Əslində Yaponiyanın ideyası ilk deyil. Yaponiya, Amerika Birləşmiş Ştatları, Hindistan və Avstraliya ilə birlikdə QUAD təşkilatının üzvüdür. Lakin bu hərbi birlik deyil və Tokyodan başqa heç kim bu təşkilatın hərbi birliyə çevrilməsini də arzu etmir. Yaponiyanın bu qədər narahat olmasının 3 əsas səbəbi var. Birincisi, Rusiya və Yaponiya arasında gərginlik davam edir. İki ölkə Kuril adaları üstündə uzun müddətdir ki, mübahisə edirlər. Yapon tərəfi geri çəkilmək istəmir. Eyni zamanda Rusiya ilə mümkün toqquşmalardan da ehtiyat edir. İkinci səbəb Çinin son zamanlar regionda artan gücüdür. Yaponiya və Çin arasında tarixi mübarizə mövcuddur. Çinin Tayvanı təhdid etməsi Tokyoda narahatlıqla qarşılanır. Bölgədə Çin-Yapon toqquşması təhlükəsi var. Üçüncü ən önəmli səbəbi isə iki ölkənin Rusiya və Çinin son zamanlar Yaponiya sahillərində keçirdiyi birgə hərbi təlimlərdir. Yaponiya hərbi aktivliyi cilovlamaq üçün öz ətrafında yeni təhlükəsizlik çəmbəri qurmağa çalışır. Ölkənin Vaşinqtonla müttəfiqlik münasibətlərinə və ərazisində çoxsaylı Amerika Birləşmiş Ştatları hərbi bazalarının olmasına baxmayaraq, görünür, Yapon hökuməti bunu yetərli hesab etmir. Ancaq Tokyonun təklifi Amerika Birləşmiş Ştatları tərəfindən də narazılıqla qarşılanıb. Biden administrasiyası bu təklifi NATO-ya yeni rəqibin yaranması kimi dəyərləndirir və qəti əleyhinə çıxır. Demokratların əsas siyasəti Amerika Birləşmiş Ştatlarının hegemonluq etdiyi NATO-nun daha da güclənməsi və öz sərhədlərini genişləndirməsidir. Vaxtilə Fransanın Avropanın öz hərbi təşkilatını qurmaq təklifinə də okeanın o tayından kəskin etiraz gəlmişdi. Vaşinqton indi də eyni münasibəti Tokyoya qarşı göstərir. Ancaq rəsmi Tokyo bu məsələdə israr edir. Yaponiyanın istəyi o halda reallaşa bilər ki, bölgədə konkret müharibə təhlükəsi olsun. Məsələn, Çinin Tayvana hücumu bu məsələni aktuallaşdıra bilər. Hələlik isə nə Amerika Birləşmiş Ştatları, nə Hindistan belə bir hərbi təşkilata lüzum görmürlər və Yaponiyanın narahatlığını əsassız hesab edirlər.